1970-ci ildən bəri Mozambik yanğınlar, qanunsuz ağac kəsimi və vətəndaş müharibəsi səbəbiylə meşələrindən 1/5-ini itirib. Bu qəhvə ağacları meşələrin bərpası planına daxildir. Qəhvə fermeri Randinho Faduco Gorgonzo Milli Parkında işləyir. Biz meşəni bərpa etmək üçün qəhvə və yerli bitkiləri becəririk. Qəhvə bitkiləri yerli ağacların kölgəsində böyüyür. Onlar hər ikisi yağış sularını özlərinə çəkərək, insanları və vəhşi təbiəti suyla təmin edən çayları qidalandırır. Gorgonzo qəhvə layihəsinin rəhbəri Quentin Harhoff bildirib ki, meşələrin məhvi su təminatına ciddi zərbə vurub. Daha çox ağac əkməklə biz eroziyanın qarşısını alaraq bu ərazilərin süngər kimi dağların suyunu özünə çəkməsinə kömək edə bilərik. Ağacların təpələrə yenidən qayıtması bu işdə böyük kömək edə bilər, lakin bunun burada yaşayan insanlara heç bir köməyi olmaz. Emilia Nacir fermerlərin yetişdirdiyi qəhvəni emal edir. Biz bərpa etmək proyekti zamanı qəhvədən istifadə edirik. Çünki Mozambikdə bir ərazini bərpa etmək və eyni zamanda insanları oradan çıxartmaq mümkün deyil. Harhov bildirib ki, qəhvə yerli əhaliyə adi fermaçılıqdan daha çox gəlir əldə etməyə kömək edir. Bu, bizim yerli sakinləri əslində çox kiçik bir ərazidə nələr edə biləcəyinə inandırmağın yeganə yoldur. Bunun əhəmiyyəti biçib yandırmanın azalmasıdır. Bir ailə bir hektarda həm yaşaya biləcək, həm də ənənəvi biçib yandırma sistemindən nisbətən daha çox gəlir əldə edə biləcək. Gəlir və bərpa. Harhov deyir ki, kölgədə yetişdirilən qəhvə Mozambik əhalisinə və ətraf mühitinə yardım edəcək.